Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 80, sual 4. Bu sualımız qruplaşdırma bölməsinə aiddir. Biz görürük ki, bizə müəyyən ədədlər təqdim olunmuşdur və bu ədədlərin ortasında şəkillər verilmişdir. Biz bərabərliyin solundakı ədədlər arasındakı əlaqənin nə olduğunu müəyyən etməli və nəticədə bərabərliyin sağındakı ədədi almalıyıq. 40 və 56 ədədləri verilmişdir. Biz bu ədədlərə 40 və 56 şəklində yanaşmayaq, onların rəqəmlərinin cəminə baxaq. 4 üstəgəl 0 bərabərdir 4, 5 üstəgəl 6 bərabərdir 11. 4 üstəgəl 11, yəni rəqəmlər cəmindən alınan nəticəni toplayaq. 4 üstəgəl 11 bərabərdir 15-ə, yəni bərabərliyin sağındakı ədədi aldıq. Eyni qayda ilə 7 üstəgəl 8, 8 üstəgəl 1. 7 üstəgəl 8, 15. 8 üstəgəl 1, 9. İndi bu cəmləri də toplayırıq. 15 üstəgəl 9 bərabərdir 24. Bu bərabərliyimiz də doğru oldu. Eyni qaydanı 3-cü sətrə tətbiq edək. 9 üstəgəl 1, 11. 11 üstəgəl 2 üstəgəl 9, 11. 11 üstəgəl 11 bərabərdir 22. Yəni, əvvəlcə verilən ədədlərə rəqəmlərin cəmi şəklində baxırıq, alınan cəmləri də toplayaraq bərabərliyin sağındakı ədədi əldə edirik. Eyni qaydanı 4-cü sətrimizə də tətbiq edərək sualın nəyə bərabər olduğunu tapaq. 8 üstəgəl 6 bərabərdir 14, 14 üstəgəl 1 üstəgəl 7 bərabərdir 8, 14 üstəgəl 8 bərabərdir 22. Yəni, sual 22-yə bərabər oldu. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.